vətən həsrəti ilə alışıb yanan, vətənsiz yaşadığı əzablı qürbət həyatına, daim azadlıq, müstəqillik mücadiləsi aparan və bu motivləri öz yaradıcılığında, poeziyasında əks etdirən həsrət şairi Almas Yıldırım 1907-ci il mart ayının 25-də Bakıda dünyaya gəlib. Ömrünün sonuna qədər də bu yurdun həsrəti ilə yaşayıb. Könlümə tək Kəbə yapdım səni bən. Sənsiz nedəm qürbət eldə günü bən. Sənsiz nedəm Allahı bən, dini bən. Azərbaycan, bənim tacım, taxtım oy. Oyanmaz mı kör olası baxdım oy? Ötən 150-liyin 30-cu illərində yazılmışdı bu şeir. 1920-ci ildə Rusiyanın Azərbaycanı qanlı caynağına alıb yenidən işğal etdiyi, milli dövlətimizi yıxıb köləlik boyunduruğunu yenidən boynumuza taxdığı bir vaxtı. Mən artıq nə yazım yurduma dair? Düşmən zəhər saçır, dostlar gizlənir. Bilməm, öz yurdunu sevən bir şair neçində bir canı kimi izlənir. Gizli yol kəsmədim, qaçaq olmadım. Sakit bir həyatı pozmadım mən ki. Heç kimə qanlı bir bıçaq olmadım. Heç bir qətlə fərman yazmadım mən ki. Bəs neçin qəribəm bu doğma eldə? Məhbəs mi dörd yanım? Mən ki boğuldum, məlum bir zamanda, məhkum bir eldə. Allahım, mən neçin şair doğuldum? Almas Yıldırım yaxşı bilirdi ki, bu cür işgəncələrlə, sürgünlərlə onu sındırmağa, əyməyə çalışırlar. Ancaq o nə sınır, nə əyilir, nə əqidəsindən, nə də məsləkindən dönürdü. Dağıstanda sürgündə olduğu vaxtda da qələmi ehtiyat bilmədən yazıb yaradırdı. Şairi Dağıstanda da sakit buraxmır, izləyir, nə yazdığına, necə yazdığına göz qoyurdular. 1931-ci ildə 24 yaşında Dağıstandan Türkistana sürgün edilərkən Əlvida Bakı adlı şeirində vətənə can dediyinə görə vətəndən qovulduğunu, ancaq vətənin bu qurbana acımadığını yana-yana ürək ağrısı ilə belə ifadə etmişdi. Səndə keçib getdi 24 yaşım. Bir zaman bəladan çıxmadı başım. Sən oldun həmdəmim, dərdli yoldaşım. Laylalar söylədim mənə, əlvida. Günahım can dedim sənə qovuldum. Acımadım bu qurbana, əlvida. Almas Yıldırım Azərbaycanı o qədər ürəkdən sevirdi ki, burdan ayrılarkən iki yol var idi. Ya ürəyini Azərbaycanda qoyub getməli idi, ya da Azərbaycanı ürəyində aparmalı idi. Birinci halda həm ürəksiz, həm Azərbaycansız yaşamaq olmazdı. Ona görə də ikinci yolu seçdi. Şairin sürgün həyatı yaşaması onun yaradıcılığının məzmununa ciddi təsir göstərir. Şairin sürgün illərində qələmə aldığı Dağlara vida, Türküm, Gürbətdə, Qərib quşam, Hanı, Kopet dağlara, Mənim incim, Yaralı olmasaydı, Nə olurdu, Bir səs gəlir uzaqdan, Amu dəryaya çağırır, Gənclərdə ümidim var, Qaradastan və digər şeirləri mühacirətdə yaranmışdı. O, əsil vətənpərvər, vətən yolunda bir cəfakeş idi. Onun başına nə acılar gəlmişdisə, Azərbaycanı sevdiyi üçün gəlmişdi. Bu sevgi sadəcə bir məhəbbətdən ibarət deyildi. Almas Yıldırım Azərbaycanı onun istiqlalı ilə bir sevirdi. Sevgili vətənini azad, hür görmək istəyirdi. Almas Yıldırımın qəlbindəki azad Azərbaycan sevgisi idi. Əlbəttə ki, bu imperiya pərəstləri qane etməyəcəkdi. Ona görə də Almas Yıldırıma olmazın əzabların verdilər. Bununla qəlbindəki istiqlal sevgisini qoparıb ata biləcəklərini düşündülər. Amma yanıldılar. Bu mənada Almas Yıldırımın həyatı Azərbaycan gəncləri üçün ən mükəmməl örnəkdir.
vətən sevgisini Almaz Yıldırım şeirlərindən alanların səmimiliyinə heç vaxt şübhə yeri qalmaz. Əsmə, ey sabah yeli, böylə müxalif əsmə. Dillərini pozduğun o sevdalı yar mənim. Söz verdim gələcəyəm, gəl də yolumu kəsmə, o göy dəniz, yaşıl dağ, o güllü diyar mənim. Könlüm alov saçarkən, vulkan kimi dərindən, nə qorxum bir yolsuzun, imansızın birindən. Bir ah çəksəm çalxalanar, dağlar qopar yerindən, tarixlərdən ün almış bir şöhrətim var mənim. Mikail Müşfiq, Əhməd Cavad, Hüseyin Cavid 37-ci il repressiyalarını gözlədi və qurbanı oldu. Ancaq Almaz Yıldırım isə heç o günü gözləmədi də. Türkistandan xəlvətcə İrana, oradan da son ümid yeri olan Türkiyəyə getdi. Həmin vaxt onun vətən həsrətinin ağır acılarını ancaq Türkiyə ovuda bilərdi. Belə də oldu. Türkiyə onu doğma balası kimi qucağına aldı. Boynunu oxşadı, qayğısını çəkdi. 1933-cü ildə Türkiyədə, Elazığ'da məskunlaşdı. Çox səfalı təbiəti olan Elazığ'da kiçik bir göl də varmış, Gölcü adında. Ona bir şeir də həsr etdi. 1935-ci ildə Atatürkə məktub yazır ki, mən Azərbaycandan gələn bir qaçqınam. Mümkünsə, vətənimin Xəzər dənizini oxşayan Gölcük məhz Xəzər adlandırılsın. Şairin bu xahişi yerinə yetirilir. Beləcə, Bakının Xəzəri Elazığın Xəzəri ilə adaş olur. Təsadüfi deyil ki, onun anadan olmasının 100 illiyi həm Türkiyədə, həm də Azərbaycanda böyük təntənə ilə dövlət səviyyəsində qeyd edildi. O, ölümündən illər ötəndən sonra belə, iki qardaş ölkə arasında körpü, iki dövlət, bir millətin oğlu olaraq qalmaqda davam edir. ...25 yaşında Azərbaycana əlvida deyən şair bu həsrətlə cəmi 20 il yaşaya bildi. 20 il onun ürəyindəki yara için-için göynədi, körün-körün sızladı. Bu yaranı Almaz Yıldırım Azərbaycandan aparmışdı. Burada apardıqlarının üstünə də orada bir həsrət göynərtisi gəlib, onun ağır acısını birə beş qat artırdı. Nərdə böyük vətən, nərdə turan hey deyə-deyə hayqıran Almaz Yıldırımın ürəyi içini didən dərdə gəmə 20 il tab gətirə bildi. Həsrət qalıb doğma yurdun, nazlı, müşfiq qucağına. Gözlər yaşlı, boyun bükük, vətənsizmi öləcəyəm? Göz dikərək yad ellərin şəfa verməz ocağına, öylə gərib, bir parçacıq, kəfənsizmi öləcəyəm? Sürgünlərdə keçən ömrünü 45 ilə sığdıran şair, harda olursa olsun, hər zaman o neft qoxuyan doğma Bakısı ilə nəfəs aldı. Ona qovuşmaq xülyası ilə yaşadı. Bir gün yurduna dönmək həsrəti ilə hər gələn günə ümid bəslədi. Ölümündən 40 illik müddət keçəndən sonra arzusuna çatdı. Özü olmasa da kağızlara köçürdüyü şeirləri və poemaları sərhədləri aşaraq aid olduğu torpaqlara qovuşdu.